kim eləyim? İnşallah o bir otaqda biz danışacağıq. Ruhsal inkişaf üçün, bədənsəl enerjinin təmizlənməsi üçün duz texnikasını izah Duz edirəm. nədir? Mən bizə də deyin, zəhmət olmasın. Əllərimizi duzla yuyuruq, ayaqlarımızı duzla Adi yuyuruq. bildiyimiz duz? Hə, duzla bədənimiz Mən onu ruhsal inkişaf eşitmişəm, edir. amma əslində sizə deyim. Bəli, bədənsəl. O nə qədər realdır? Gerçək bir şeydir ki, duz kristal minerallardır. Əlimizi Yer duzla mümbit qatının yuyuruq. ilk mineralı duzdur. Ayağımızı da duzla yuyuruq. Duzlu vanna qəbul edə bilərik, duzla əllərimizi yuya bilərik, enerjini yüksəltmək üçün. Yəni ona mütləq lazım. Ev duzu, dəniz duzu. Əsasən qaya duzları və yaxud da ki, gətirilmə duzlar deyilir, o duzun fərqi yoxdur. Çünki duzun tərkibi onsuz da xloritləşir, oksidləşmə keçirir. Hər halükarda oksidləşmə prosedurunda yenə də 33% olsa tərkibində qalır duzun özü. Ona görə olar, fərqi yoxdur. Yəni yodlaşmadır, duzlaşmadır, Əslində bədən bu, tələb edir. yəni böyük bir sərvətdir ki, təmənnasız bütün izləyicilərimizə qeyd edir ki, həqiqətən də belə bir reallıq var və hər kəsin də əli çatan. Mən düşünürəm ki, evdə duz olmayan bir insan yoxdur.